Və növbəti iştirakçını səhnəyə dəvət edirik, Nərmin Beylizadə. Biz bulma ayaqlarla işləyirik, daha doğrusu şəxsən mən hörümçəklərlə işləyirəm. Mən bugün hamının yəni, hörümçəklərdən qorxduğunu və yaxud da onların çox iyrənc, var, əcayib heyvan olduqlarını düşünənlər üçün, yəni onların əslində necə gözəl və onların gözəl heyvan olduqlarını və əslində onlardan qorxmağın heç bir səbəbin olmadığını və bir də onlarda çox maraqlı bir xüsusiyyətin olduğunu göstərmək istəyirəm. Düzdə buna zaman çatmaz, çünki 3 dəqiqə onun üçün mümkün deyil ki, çatdırasam. Cinsi kanibalizm haqqında qısa bir şey danışmaq istəyirəm. Deməli, dedim ki, biz cinsi kanibalizmlə danışacağıq. Əvvəlcə, hamı bilir ki, yəqin ki, kanibalizm nə deməkdir? Bu müxtəlif aspektlərdə hər kəs bir başqa başa düşür, amma sırf örümçəklərdə kanibalizm bu cinsi kanibalizm, yəni başqa dövrdə seksual kanibalizm. Bu, dişilərin erkəkləri bir növ cütləşmə ərəfəsində və yaxud da heç bu akt hələ tam başa çatmamış dişi tərəfindən yeyilməsidir. Amma belə bu əcaib, yəni çox qorxulu şəkildə səslənməsin. Çünki bunun təbiət elə tənzimləyibdir ki, erkəklər bunu hətta öz istəkləri ilə, yəni öz razılıqları ilə verirlər. Mən belə deyərdim ki, hörümçəklərin erkəkləri bizim kişilərdən daha düşüncəlidirlər. Çünki onlar yəni özləri öz xoşları ilə gələcək dişinin bədəndə yetişəcək yumurtaları bioaktiv maddələrlə təmin eləmək üçün özlərini qurban verirlər. Mən ona görə də onları daha yüksək dəyərləndirirəm. Burada mən sizlərin öz əl işimi görürsünüz. Mən burada göstərmək istəmişəm ki, bir dişi bir erkək hörümçəkdən nə qədər, yəni ölçü fərqi vardır. Çünki bu onlarda həmçinin də yəni yeyilmə riskinə təsir edən faktorlardan biridir. Çünki bəzən olur ki, yəni belə bir fərziyyə də vardır ki, dişi hörümçəklər erkəkləri məhz onların ölçüsünə görə yəni şikarlara səhv salaraq yeyirlər. Çünki elə bilirlər ki, tora düşən erkək, gələn erkək yox, tora düşən sadəcə bir şikardır. Mən çox qısa şəkildə bizim əslində hörümçəklərdə necə tədqiqat aparmağımız haqqı danışmaq istəyirəm. Yəqin ki, haqda heç kəsin məlumatı yoxdur. Mən burada demək istəyirəm ki, biz hörümçəklərin biodiversiteti, yəni növ müxtəlifliyi ilə məşğul oluruq. Onların bütün azcan hörümçək faunasını öyrənirik. Bu da mənim öz əl işimdir. Mən burada erkək hörümçəyin bir kapulyativ orqanını çəkmişəm. Bu da bir başqasıdır. İndi təsəvvür edin, bu təkcə burada ikisidir. Təsəvvür edin ki, dünyada 46 mindən çox hörümçək növü yaşayır və hər bir növün özünün belə spesifik cinsi orqanı aparatı vardır və bizim əsas işimiz mikroskopda həmin bu cinsi aparatı ayırıb ona baxmaq, kataloqda onu təyin eləmək və onun yerini göstərməkdir. Bu da girdişinin cinsi aparatıdır. Bir də mən qısaca onu demək istəyirəm ki, mən hamını səsləyirəm ki, hər hörümçəkləri həm sevmək, həm də qorumaq lazımdır. Onların bir ekosistemin sanitarlarıdır. Həm də bunu heç kəs də bilmir ki, onların torundan tibbdə, daha doğrusu neurobiologiyada istifadə olunur. Onların toru sinir impulslarını, yəni çoğalanmış sinir impulslarını əvəz eləyə bilir. Çünki toru zilalın siqnal funksiyası ilə izah olur. Mən evdə saxladığım bir canlı hörümçəyi bura gətirmək istədim və əlimə alıb göstərmək istəyirəm ki, onlar heç də qorxulu deyirlər. Əksinə, məncə çox cəlb edici və çox gözəldirlər. Bu hələ kiçik idi. Bunlar tam bildiyimiz qədər, yəqin keçmişsiniz adını, quşuyan hörümçəklərdəndir bunlar. Bu balaca, yəni onun balasıdır deyək. Bunlar maksimal ölçüdə
əgər böyüyə bilsə 17-20 cm olacaqdır. Bunun təqribən isə 3-4 yaşı vardır. Bu özü Amerikalıdır. Bəli. Məncə bunlardan qorxmağa, fobiya yaranmağa heç bir səbəb yoxdur. Dişlənməsi də heç bir halda bizim üçün təhlükəli deyildir. Bəzi nümayəndələri, bizdən uzaqda yaşayan nümayəndələrin dişlənməsini nəzərə alır. Çox sağ ol, Nərmin. Düşünürəm ki, o hörümçə özünü vətənindəki kimi hiss edir. Və istəyərdim ki, əgər etiraz etmirsinizsə, münsiflər heyətinin kişi üzvləri Nərminin çıxışını qiymətləndirsinlər. Bu məsələyə münasibət bildim, mən öz vəzifəmi hesab edirəm. Çünki Nərminin çıxışında kişi cinsinin bir az mövqeyini azaltdır dünyada. Nərmin, sən həyatına çox maraqlı bir şey əsr eləmsən. Çox ciddi bir mövzudur, hörümçək məsələsi. Böyük insanlar bir sənətdə çox xırda məsələlərlə məşğul oldular. Bu sənin böyüklüyü göstərir. Mövzu seçimi çox gözəl idi. Xüsusən izah qabiliyyətin, bədən dili, o danışığındakı xüsusi şivələr çox xoşa gəldi. Hiss elədim ki, auditoriyan xoşuna gəlir və kreativ, başqa bir, fərqli bir nümayiş elədim burada. Və sən hörümçək mövzusuna başlayanda sözün açıq mənim ağlımda bir dənə sual yarandı ki, hörümçək deyəndə hamının ağlına mən şübhə eləmirəm ki, ilk növbədə hörümçəyin bir qabiliyyəti gəlir, o tor hörür, o maraqlı bir şəkildə hörür. Mən yenə uşaqlıq xatirələrimə qayıdırım. Biz kənd uşaqlıq, kənddə həmişə hörümçək toruna diqqətinə baxırdım. Bilirsiniz ki, o tövlələrdə, mən əri ağaçlarında çox qəribə bir tor hörürdülər. Və ora yüzlərlə onların yemi olan milçəklər və s. oraya gəlib düşür. Və mən uşaqlığımı həmişə fikirləşirdim ki, o çox maraqlı bir taktikayla, elə bir şəkildə onu hörürdü ki, milçək gözümüzün qabanda gəlib ilişirdi və oradan xilas ola bilmir. Mən istərsəm əzbürəyimdə belə bir fikir yarandı ki, keşənərimin o toru necə hörməyi, onun qabiliyyəti haqqında danışsa daha maraqlı olardı. Nəyək ki, onun cinsi məsələlər haqqında. Sözün açıq, mövzu seçiminə etiraz edirəm. Amma izah, kreativliyin çox xoşuma gəlir. Olardım bir söz deyim. Mən bu torla bağlı olan məsələni növbətə çıxışa ilmində saxlamışdım. Uğurlar, güzəl. Növbəti çıxışın mütləq olmağına əmin idi Zeyvin bunu, amma təbii ki, bu sonradan biliniləcək, amma qeyd etməyimiz ən azından cəsarətinizi göstərdir. Mən siz əvvəldə qeyd etdiniz ki, hörümçəklərlə dost olmayan insanlar var. Mən özüm onlardan biliyəm və o baxımdan sizi kifayət qədər cəsarətli hesab edirəm. Və sualım o idi ki, sizin göstərdiniz bu hörümçəklər arası hangi bəzi bu bütün hörümçəklərə aiddir? Ümumiyyətlə, bu hörümçəyə. Olar, siz gətirdik. Oldu, təşəkkür edin. Çox sağ olun, Nərmin. Minnətdarıq.